Göygöl rayonu ərazisində fəaliyyət göstərən Metroloji Doppler radiolokatorundan almış məlumatlara əsasən 17 iyun saat 12 radələrində Axstafa, Tovuz, Balakən, Zakatala, Qax rayonları və yaxın ərazilərdə yağıntılar qeyd alınır. Radar məlumatlarına əsasən qərb ərazilərində zəif şərq küləyi əsir. Yaxın 2 saat ərzində Şəki Zakatala, Gəncə Daşkəsən, Qazax Tovuz, Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonları ərazisində hava şəraitinin arabir yağıntılı keçəcəyi, bəzi yerlərdə yağıntıların intensivləşəcəyi ehtimalı var.